Ötən gün Moskvada Rusiya, Azərbaycan və Ermənistan başnazir müavinlərindən ibarət işçi qrupunun ilk iclasında 10 noyabr 2020-ci il tarixli bəyanatın 9-cu bəndinin, həmçinin 11 yanvar 2021-ci il tarixli bəyanatın 2-3-4-cü bəndlərinin icrasından irəli gələn istiqamətlərə baxılıb. Rusiyanın başnazirinin müavini Aleksey Averçuk, Azərbaycanın başnazirinin müavini Şahin Mustafayev və Ermənistanın başnazirinin müavini Miqır Qriqoryan Cənubi Qafqazda nəqliyyat kommunikasiyalarının inşasının müzakirə edilməsi üçün razılığa gəliblər. Sərhəd, gömrük, fitosanitar, baytarlıq, sanitar və digər ekspert alt qrupların yaradılması nəzərdə tutulur və fevral ayının ikisinə kimi bu alt qruplar yaradılacaq. Fevral ayının 5-də isə yeni iclası Moskvada keçirilməsi planlaşdırılır. Bölgədə nəqliyyat arteriyalarının açılması və sabitlik, təhlükəsizlik davamlı inkişafa gətirən bir sıra razılıqların əldə olunması çox önəmlidir. Çünki Naxçıvanın blokadadan çıxarılması, Azərbaycan əsas hissəsi ilə birləşdirilməsi, eyni zamanda da Türkiyə-Rusiya marşrutunun həm avtomobil nəqliyyatı, həm də dəmir yolu nəqliyyatı ilə birləşdirilməsini həyata keçiriləcək. Və qeyd etmək lazımdır ki, bu marşrutun təhlükəsizlik nöqteyi nəzərdən zəmanətini həm sülhməramlılar, eyni zamanda da Federal Təhlükəsizlik Xidmətinin sərhəd qoşunları həyata keçiriləcək. Onların üzərinə böyük təhlükə. Üç tərəfli görüşün mahiyyəti həm də ondan ibarətdir ki, Türkiyə və Rusiya üzərlərinə düşən öhdəliyi yerinə yetirir. Yanvarın 30-unda Ağdamda açılışı olan monitoring qrupu bu məsələlərin həllində önəmli rol oynayacaq. Ermənistan iqtidarının görüşlərə qatılmasını və layihələrdə təmsil olunmasını politoloqlar məqbul hesab etsələr də, digər tərəfdən müxalifətdə revanşist fikirlərin səsləndirilməsi fonunda təxribat ehtimallarının da qaçılmaz olduğunu istisna etmirlər. İki tərəlik yaranır fikirlərdə. Ermənistan tərəfi də maraqlı olmalıdır ki, bölgədə sülh və iqtisadiyyata müəyyən dividendlər, gəlirlər əldə olunsun və Ermənistan iqtidarı bütün bu onlara verilmiş şansları müsbət dəyərləndirəcəklər və gələcəkdə qalıcı sülhün təmin olması istiqamətində Ermənistan da öz açıq niyyətini bəyan etməlidir. Moskva görüşündə tərəflər ekspert alt qrupunun formalaşdırılmasını 2021-ci il fevralın 2-sinə qədər tamamlayıb, fevralın 5-inədək eyni masa ətrafında toplaşacaqlarına dair razılıq əldə ediblər. Xatırladaq ki, Moskva görüşü 3 tərəfli işçi qrupun yaradılmasına dair 2021-ci il yanvarın 11-də imzalanan bəyanatda öz əksini tapıb.